Selamlar Ramya. Bugün sizlerle bir yerde video editleme programı olan Adobe Premiere hakkında danışacağız. Adobe Premiere, Adobe'un video editleme üzere hazırladığı programdır ve bu da dünya üzerinden en çok istifade olunan programlardan biridir. Ben bu videolarda öz işlettiğim tərzdə, yəni videolarımı öz işlətdiyim tərzdə çəkəcəm. Bəzi şeylər var, məsələn, YouTube-dan baxanda orada da göstərir, amma yəni bir balaca uzun variantda göstərir. Deməli, mən bir video montaj eləyəndə necə bir şey eləyirəm? İlk öncə videolarımı hər hansı bir papkada toplayıram. Məsələn, bunun üçün yeni bir papka açım. Adını da yeni Premiere koyaq. Niyə belə bir şey deyirəm? Çünki videolarım atıram, məsələn, bir videonu işlədikdən sonra onda bir dəyişiklik eləmək istəyəndə Premiere'in failini açıp videoda dəyişiklik edə bilirim. Amma ki ekrana və yaxud da hər hansı başqa bir yerə atdığım video silindikdə Premiere onu oxuya bilmir və mən o dəyişiklikləri edə bilmirəm. Onun üçün ilk növbədə Premiere'in yəni bütün videolarımı yığa biləcəyim, yəni işimi görəcəyim bir papka açıram. Papkanı açdıqdan sonra hər hansı bir videonu bura atıram. Məsələn, çəkdiyim videolardan seçim, bir bina videosu seçirəm, bunu kopyalayıram, kopyala və yeni Premiere papkasının içinə atıram. Vəssalam, indi Premiere'in açılışına baxacaq. Programın üstündə iki dəfə sol düyməni sıxırıq. Gözləyirik. Mən işlətdiyim Premiere'in 2020 versiyasıdır. İnternetdə bütün versiyaları tapa bilərsiniz. Belə bir ekran gəlir qarşımıza. Bu Premiere haqqında məlumat verir bizə. Bu bizə hələ ki lazım deyil. Buradan çıxırıq. Sizdə yəqin ki ekran bu cür olmayacaq. Çünki mən əvvəldən işlədiyim videolar filan hamısı burada qalır. Yəni məsələn köhnə bir iki gün bundan qabaq işlədiyim videonu vursam buradan açılacaq. Yəni üstündə düzəliş edə biləcəm. Gördüyünüz kimi burada New Project, bir də Open Project deyilən iki dənə düyməmiz var. Biz yeni bir iş görəcəyimiz üçün New Project düyməsini sıxacaq. Qarşımıza belə bir pəncərə gələcək. Normalda biz burada yəni ayarlarımızı videonu hazırlayacağımız ayarlarımızı edə bilərik, amma mən buradakı heç nəyə dəymirəm. Sadəcə videomu düzəltmək üçün, yəni videomu atdığım papkanı seçirəm. Yəni biraz əvvəl ekranda yadda saxlamışdıq yeni Premiere papkası. Bunu orada seçirəm. Bu location deyilən yerdə browse vurub ekrandan yeni Premiere papkasını axtarıram. Və tapdım. Deməli bu proqramı, bu papkanı seçmək bizə nə köməkliyə eləyir? Yəni videolarımı götürəcəyim yeri və videoların da hazır videomu da çıxardacağım yeri qeyd etmiş oluram. Və beləliklə o papka ekrandan silinmədikcə mən istədiyim müddətdə Premiere failimi açıb videomu da yenidən düzənləmə edə bilirəm. Sonra name bölməsində isə mən düzənləyəcəyim videoya bir ad verirəm. Yəni düzəldəcəyim video failinə. Məsələn nə verə bilərik? Nə yazım buna? Buna da yazım yeni. Dur.
küsədə qalıb. Yeni video bu. Və okey vururam. Program açılır, yəni interfeys bu vəziyyətdədir. Bunları dəyişmək olur, özünüzə görə ayarlaya bilərsiniz. Sadəcə bunları mümkün qədər irəliləyən dərslərdə göstərəcəm. Bu dərslərdə məqsədimiz yəni tez bir şəkildə bir videonu açıb kəsmək və ya birləşdirməkdir. Birinci dərsdə proqramın açılışını göstərəcəm sizə. Gördüyünüz kimi papkamızı seçdik. Oradan hazırlayacağımız video faylına ad verdik. Proqramı yendirib yeni Premier papkasının içinə baxsaq, burada gördüyünüz kimi necə ad vermişdiksə yeni video, eyni vəziyyətdə bir Premier faili yaranır. Bu fayl bizdə nə işə yarayacaq? Məsələn, mən bu videonu götürürəm, yəni açdığım Premier-ə atıram. Gördüyünüz kimi video buradadır. Space düyməsi ilə videonu oynada bilirik. Video oynuyor, sadəcə bir balaca ağır olduğu üçün megabayt cəhətdən qıra-qıra oynuyor. Nəysə, mən videonu bura atdım. Videonu kəsmək istəyirəm. Yəni bu alətlərdən də danışacağam yavaş-yavaş. Premier haqqında bir video dərsliyi, serisi əmələ gətirəcəm. İndilik nümunə üçün göstərir. Məsələn, görürsünüz bu qıraqda bir kəsici işarəmiz var. Seçirəm bunu. Gördüyünüz kimi kursorum dəyişir. Dörd bucaq lezva işarəsinə oxşuyur əslində. Ortadan sıxıram və videomuzu kəsmiş oluruq. Sonra daşıma alətini təkrardan seçirəm və videonu sağa-sola oynadıram. Məsələn, arada bir boşluq yarandı gördüyünüz kimi. Bu ortada görünən pəncərələr haqqında danışacaq. Sadəcə dediyim kimi indilik proqramın açılışını göstərmək istədim. Videoları hardan alır, necə alır onu göstərmək istədim. Və indi video üzərində bir əməliyyatı yerinə yetirdikdən sonra mən fayl bölməsindən save deyərək videomu yaddaşa verirəm. Program videonu hara yaddaşa verir? Yəni, əslində, video faylında yox, Premier faylında yaddaşa verir proqram buna. İndi mən proqramı bağlasam, hər şeyi bağlasam və yenidən bu əvvəlcədən videomu atdığım yeni Premier papkasına girsəm, gördüyünüz kimi Premier burada Premier faylından əlavə bizə bir auto-save faylı da yaradıb papkası. Yəni, burada Premier bizim gördüyümüz əməliyyatları yəni ilk başda location yerində, yəni yer olaraq yeni Premier papkasını seçdiyimiz üçün Premier bütün əməliyyatlarımızı burada yaddaşa verir. Mən proqramı bağlamışam, videomu da kəsmişdim gördüyünüz kimi. İndi bu səfər artıq, yəni bu dəfə Premier ikonuna yox, yeni Premier papkasındakı yeni video adlı Premier faylımı açacağım. Gözləyəcəyik yenə. Və belə, gördüyünüz kimi, yəni bu bir balaca vaxt alır, amma videom yerinə gəldi. Gördüyünüz kimi, videomu necə kəsmişdim, hara sürükləyib qoymuşdumsa, orada da qalır. Yəqin ki, başa sala bildim bunun nə demək olduğunu. Yəni, bundan sonra biz hər iş gördükcə, yəni Premier-in auto yaddaşda saxlama sistemi də var, onsuz da saxlayacaq. Amma işlərimizi gördükcə, save düyməsini sıxaraq bütün gördüyümüz işi yeni Premier, yəni yaradacağımız papkadakı bu videoya, bu Premier faylında saxlaya bilərik. İndilik təşəkkürlər, növbəti videolarda görüşmək ümidi ilə.